Qatıldığı məclislərdən birində əylənən, deyib gülən, bəzi insanlardan fərqli olaraq necədirsə elə davranan Nahidə Orucova maraqlı açıqlamalar etdi. Xəstəliyindən danışdı, arıqlaması ilə bağlı sualları cavablandırdı. Əməkdar artist Nahidə Orucova yeni imici ilə qatıldığı məclisdə hər kəsin diqqətini öz üzərinə çəkdi. Keçirdiyi xəstəlikdən o ki var şikayətlənən aktrisa bütün çətinlikləri geridə qoyduğunu etiraf etdi. Mən illər boyunca mən çox böyük əziyyətlər çəkdim mədəmin ağrısından. Çox böyük əziyyətlər çəkdim, çox böyük fəsadlar verirdi mənə sağlamlığımda, hər şeydə. Qan təzyiqim qalxırdı, şəkərim qalxırdı. Təsəvvürən ki, biz İrana getmişik. Bilirsiniz ki, İranda çox gözəl dərmanlar var, həkimlər var. Və bizim bütün işçilər qəşəng İrandan ədvatlarla, nə bilim, düyülər gətirirdi. Mən bir çamadan hələ bir dərman gətirirdim. Və o qədər əziyyətçi, o qədər bezmişdim ki, dedim, yox, mən buna son qoymalıyam. Və qərara gəldim, mədəm əməliyyatı elədim. Hər zaman göz önündə olan, tamaşaçı ilə burun-buruna dayanan aktrisa onlardan nəyisə gizlətməyin mənasız olduğunu söylədi. Mən bugün sağlamamsa, mən səhnədə, fəaliyyətimdə, mən kinolarımda, filmlərimdə bunu hamısı görür. Çünki mən heç vaxt efirdən, ekrandan ayrılmıram. Mən daima həmişə göz önündəyəm. Ona görə hamı görür ki, nə fəsadlar var, nə bir şey. Mən əksinə özümü çox gözəl hiss edirəm. Və təsəvvürün ki, o qədər mən yüngüləm, o qədər mənim qanadım yoxdur uçmağa. Mən qanad tapmıram ki, uçum. Yadındamı? Fəhriz saxlamağın onun üçün çətin olduğunu deyən Nahidə Orucova ona arıqlaması ilə bağlı ünvanlanan sualları belə cavablandırdı. Sosial şəbəkələrdə mənə elə yazırlar, kommentlərdə yazırlar, suallar verir ki, Nahidə xanım, nə gözəl arıqlaması, nə vasitə ilə, nə inəmirsiniz, hansı ziyata, nə, kimi ilə işləyirsiniz. Mən deyim, mən ziyatologlarla vaxtı ki, işləmişəm Leyla Zülfüqarvinə. Ancaq, bilirsiniz, mənim vaxtım olmadığına görə, mən sənət adamı olduğuna görə, mənim vaxtım yox idi, oturum sırf o diyata güdüm. Və onu eləyə bilmədim mən, ona görə vaxtım olmadı, vaxt məhdudliyyətini. Ona görə mən əməliyyat eləmişəm, mən hamı deyirəm, hamı təklif eləyirəm ki, mən əməliyyat eləmişəm. Əməliyyatdan sonra gənc bir görünüm qazanan Nahidə Orucova hələlik sevgi barədə heç nə düşünmədiyini, ancaq qızını köçürdükdən sonra bu haqda fikirləşəcəyini söylədi. Ailə təklifi də var, inşallah. Ancaq mənim irəlidə hələ mənim qızım var. Mən əvvəl qızımı köçürməliyəm. 28 yaşımda qızım var. Əvvəl qızımı köçürdüm, sonra özüm barədə fikirləşərəm. Hər şey ola bilər, həyatdır. Gözüm belə elədim, bir də gördüm nəsə oldu. Həyatda da müəyyən aktyorluqlar edib. Rol oynayanlardan fərqli olaraq Nahidə xanım ancaq səhnədə oynadığını xüsusi ilə vurğuladı. Səhnədə oynayıram, həyatda heç vaxt oynamıram. Çünki mən elə aktrisalardan deyilim ki, həyatda oynayayım. Həyatda mən necə varam eləyəm, ümumiyyətlə səhnədə də. Necə varam mən elə də oynayıram, mən çalışıram özümü oynayam. Mən çalışam öz yolumu qoyum, öz cığırımı qoyum. Bəlkə bugünkü gündə mənim arxamca gələn cavanlar, bəlkə məni oynayırlar. Ancaq mən heç vaxt heç kim oynayam. Çünki mənim irəlidə, məndən öncə də var idi gözəl aktrisalar, qarifey aktrisalar ki, onları unutmaq olmaz. Teatrdakı rollarından əlavə, bədii film və serial təkliflərinin də olduğunu söyləyən Nahidə xanım hələlik açıqlama vermək istəmədi. Hal-hazırda biz teatrda gözəl tamaşalar götürmüşük, gözəl kinolarım var, təkliflərim var, seriallar var. Yəni ki, mən əvvəl həmişə deyirdim, amma həndə nəsə görəm, yox, əvvəlcədən demək mənə düşmür. Onu gedirəm ki, inşallah efirə çıxar, cəmat hamısı görə. Çünki mən yenə də deyirəm, mən həmişə göz qabağında olmuşam, gözün önündə olmuşam və həmişə mən efirlərdəyim, ekranlardayım. Mən tamaşaçı onsuz da mənə görəcək. Və yeni-yeni nə işlərim varsa görsünlər, tam ekran vasitəsilə, amma teatrda da buyurub gəlsinlər, mən hamını teatra dəvət edirəm. Biz də sonda əməkdar artistə uğurlar arz edirik.